Dostlar, hər vaxtınız xeyir olsun. Artıq bir neçə gündür ki, ölkə gündəmini zəhv etmiş bu məsələ haqqında mən də öz fikrimi bildirmək istəyirəm. Söhbət Rəşad Dağlı məsələsindən gelir. İlk öncə onu bildirmək istəyirəm ki, əlbəttə ki, bir insanın həyatına son vermək, onu qətl etmək heç də təqdirə layiq bir hərəkət deyil. Amma digər tərəfdən düşünəndə ki, bir insanın ölümü minlərlə insanın xilasına gətirib çıxarırsa, onda bu məsələni, bu qətli eyni zamanda həm də qəhrəmanlıqla eyni tərəziyə də qoymaq mümkündür. Dostlar, Rəşad Dağlı böyük bir kampaniya, böyük bir hərəkat başlattı. Düzdür, biz illərdə bunu deyirdik, biz deyirdik, insanlar özü mübarizə aparmalıdır bundan. Bu həm də təkcə polisin işi deyil, yəni polisin işidir, amma polis təkdir, polis təkcə bu işin öhdəsindən gələ bilmir. Bunun üçün xalq da polisə dəstək olmalıdır. Və bu günləri artıq Rəşad Dağlıdan bir neçə müddət öncə Nail Kəmərlini də buradan salamlayıram. Onun da çox böyük təkanı oldu bu məsələdə və Rəşad Dağlı artıq bu məsələnin, necə deyirlər, peçatı qoydu, bu hərəkatı başlattı. Və biz də bu hərəkatın bir üzvü kimi bu hərəkata qoşulmalıyıq. Və mən sonda bir xahiş eləmək istəyirəm, dövlətimizdən xahiş eləmək istəyirəm. Bilmirəm, mənim səsim gedib çatacaq, ora çatmayacaq və bu da bu videonu izləyənlərdən, paylaşanlardan asılı olacaq təbii ki. Mən çox xahiş eləmək istəyirəm ki, dövlətimizdən bu məsələyə bir reaksiya bildirsinlər. Ən azından Rəşad Dağlının, düzdür, mərhum var meydanda, şikayətçi tərəf var meydanda, şikayətçi tərəfindən axsaqqallar danışsın, yaxınlaşsınlar, məsələni sülhlə yoluna qoysunlar və demirəm azadlığa buraxsınlar, amma ən azından heç olmasa Rəşad Dağlının işini biraz yüngülləşdirəcək, nəsə bir addım atmalıdır dövlətimiz və mən bunu gözləyirəm, çünki çox böyük bir rezonans doğurub məsələ. Bu məsələ çox böyük rezonans doğurub, təkcə Respublikada yox, Respublikadan kənarda da bu məsələ çox böyük diqqətlə izlənilir və ümid edirəm ki, dövlətimiz bu məsələyə reaksiya verəcək. Sağ olun, dostlar.